Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Rusiyanın Gümrüdəki hərbi bazasından Qarabağa humanitar yardım adı altında silah-sursat daşıması faktını aşkarlayıb. Hərçənd Rusların hədəfləri fonunda o qədər də təcrübli deyil. Mümkün silah sazişi ilə Qarabağın Azərbaycanın daxili məsələsi olduğu reallığı rəsmi sənədlə təsbit olunacaq. Ki bundan sonra Bakının separatçıların olduğu bölgəyə nəzarət istiqamətindən aktiv hərəkətə keçəcəyi gözlənilir və belə bir situasiya Rus sülh məramlılarının bölgədə qalma müddətinin uzadılmasını da sual altına salır. Paşinyan Soçidə Putinin də istəyinə uyğun olaraq sülh məramlılar məsələsini müzakirəyə çıxardı. Lakin Əliyevin mövqeyinə təsir edə bilmədikləri və diplomatik masada bunun mümkün olmayacağını anladıkları bəllidir. Sülh məramlılar istəyinə nail olmaq üçün Rusiyaya ehtiyacı artırmaq lazımdır. Moskva bununla bağlı iki gediş etdi. Soç görüşündən bir gün öncə Xankəndindəki mitik təxribatı ilə ermənilər Azərbaycan vətəndaşlığını istəmir, əsasını yaratdı. Məqsəd Soçidə Əliyevin mövqeyinə təsir etmək idi. Lakin nəticə olmadı və Ruslar məsələni sonraya saxladılar. Separatçıların silahlandırılması ikinci gedişdir. Ermənilərin müqavimətini artırmaq və sülh məramlılara ehtiyacın olduğu əsasını gücləndirmək məqsədilə silahlı təxribatlara hazırlıq gedir. Silahlandırma eyni zamanda separatçıların Azərbaycanın mümkün antiterror əməliyyatlarına qarşı dayana bilməsinə də hesablanıb və bu silahın daşınması faktı göstərir ki, Azərbaycan-Ermənistan sülh müqaviləsi imzalansa belə Qarabağda etnik münaqişə kartını işə salacaqlar. Bu Rusiyaya bölgədə qalma müddətini uzatmaq, Ermənistan və Qərbdə İrəvanla eyni mövqeydən çıxış edənlər üçün qondarma arsağı saxlamaq lazımdır və bu nöqtədə Bakı ilə Ankaradan savayı bütün tərəflərin mövqeyi böyük ölçüdə uzlaşır. Hərçənd mövcud vəziyyətdə Bakının həm hərbi, həm də siyasi baxımdan proseslərə müdaxilə etmək imkanları tükənməyib və silahın daşınması faktının aşkarlanması da Bakıya Laçın dəhlizinə nəzarət məsələsini aktuallaşdırmaq imkanı verir.